Salam hörmətli izləyicilər, sabahınız xeyirli olsun. İyun ayının 29-unda səhərin gözü açılar açılmaz, səfərbər olduq tutları çırpbağa. Əslində çoxdan çırpbalıydıq. Hamısının dibini təmizlədik, yığdıq. Dünən axşam çağı yenə külək əsdi. Tutların hamısını tökdük dibini. Ayhan ya silkeləyə bilmir, ya tut ağzında tut qalmayıb. Çox ağırlıq salma düşərsən, möhkəmdə çırpma, kalları tökülməsin. İstəyirik ki, irəli düşək, tutlarımız şirin olsun. Külək çırpır, bir qismi yerdə əzilir, bıça çıxır. Tutların üstündə o qədər də tut görsənmir, keçən çox dolu gətmişdilər. Tutların dibinə fikir versək görərik ki, necə gözəl təmizləmişəm. Tərtəmiz bir-bir yığdıq. Maşınka ilə biçdim, dımırıqladıq, otun götürdük. Ancaq külək imkan vermədi. Sən saycığını say, gör fələk nə sayır. Yenə tut ağacının dibi doludur, vərəcən kimi. Yağış yağmasa onları da yığacaq. Səlgəli tutu çıxırpıb, çizimləri yığıb tutları vərəzənə sərəcək. Nə oldu? 8 çizimimiz var, əvvəl də belə idi. Bir tutun dibini ancaq örtürdük. 2-3 cırıldı, yenilərini əvəz eləmişik. Belə çizim var ki, 40 ildən çox yaşı var. İndi çizim kimi istifadə olunan çadırlar var, onlar o qədər dözmür. Günə çox təsirləri yox. 4-5 il davamlı sərsən tutun dibinə gün vursa, sürüyüb oğulub gedirlər. Nə oldu Ayhan? Ay gücsüz, fərasatsız. Heç o baş butağa çıxa bilməz. Ayağında olan ayaqqabıdan görürəm ki, ondan bir iş görmək olmaz. Düş gəl. Düş gəl, sən istəyirsən ki, mən çıxım. Yen gəl. Tutun bu çırpımından sonra hamısını qurudacaq, sarı tut olacaq. İndiyə qədər çıxacaq. Toşab üçün istifadə oluna bilərdi. Artıq toşab çıxadacaq qədər tut qalmayıb tutların üstündə. Bu il toşab çıxatmayacaq. Geçən 1-2 dəfə çıxatmışdıq, bəlkə 20 litrə qədər doşabımız var idi. Bu il çox da irəli gedə bilmədik. Hər tərəfdən kasadçılıq yaşayırıq. Düş gəl Ayhan. Havalar istinəndən sonra tutlar ağacın üstündə saralıb, məşməşi olurlar. Bir gün, iki gün günə verən kimi qupquru quruyurlar. Ayhan, indi bax gör, tutu necə çırpılır. Gördün çıxmağı? Mən də elə çıxdım da. Səsin şək də eləyə bilər, şəngi. Necə çıxılır? Çəkilir. Aa. Sən çırpanda niyə töküldün? Mənim çıptıqlarım da az idi. Bizim yoxdur. Mənim çıptıqlarım da tut az idi.
olmuş da. Bəli. Bilmirəm ki. Yavaş yavaş eşya bir. Hər qanada təbii durmalıyım. Şırıldı ya. Hı. Aha, da kaldın yine kanakları kaçtı. Bavuzlara gid aşağıdan. O çöp göçene kanak var. Ha? Görmürüm. Of da bir nəzər. Açın ey. Başıma da ait. Başın gəlirsə çırpa. Ha. Sən mənə elədiyin hərəkətləri elə bilərsən tutursun. Yox. Ha? Yox. Oh. Ona görə bizim rastyaşkamız soğurdu. Ayaqları üzməlisən yerdən. Görürsün, sürsüldü. Ayağın üstüyünə, altıyünə. Lazım olsa, sabit yey. Ana axırda necə? Salto vurub düşə bilər. Deyirsən mi? Yox. Salto. Salto işləyirsən, ha? Gördün. Bu da salto. İndi yaman saç. Ayhan tut sırpa bilmirsən bağırız cezimləri topla. Cezimlərin bəzilərində deşiklər var. O deşiklərdən töküləcək. Ehtiyatlı ol. Bu duymaq cezimi görürsən. Gəl onu topla. O salamatdır. Tutun dibində tutlar var. Onlarına ehtiyatlı ol. Çox əzmə. Əzib yapışırır yerə. Sonra qopartmaq olmur. İstəyirsən bu tərəfdə mən də sənə kömək edeyim. Yavaş, qıraqlarda ehtiyatlı olmaq lazım. Nə qədər çox cezim aşaq da yerə yenə sıçrayıb. İndi səhər-səhər o tutdan bir ovuş ye. Otur. Bir-bir yox. Ayhan, bir-bir yox da. Tutu doyana qədər ovuzuna yemək lazımdır. Doyandan sonra bir-bir. Saplağından tutursan. Qarabağ bölgəsində tut yoxdur. O deyək. Orada yoxdur ağaçları, mən biləni. Əvvəl dağını özündən bu tərəfə aşarmışlar. Kim dağını özündən gələrmiş, hamısına Qarabağlı deyilirmiş. Ona görə doyunca tutu ovuşlayıb yiyərmişlər. Bir adam da tutu elə yiyəndə deyərdilər ki,
Sən laf qarabağlı kimi yeyirsən tutu. Elə biz də əvvəl nubar eləyəndə ovuzundan yeyirdik. Bir səni gördüm ki, saplağından tutub bir-bir yeyirsən. Sağ olun, hörmətli izləyicilər. Hələ 5-6 tutumuz var. Onları da sırpacaq. Bəlkə 2 yarım sıx buraxdım yurtdan sonra. Davam elədik. Salamat qalın.